Gələn həftədən kütləvi pambıq yığınına başlanılacaq. Kənd təsərrüfatı naziri İnam Kərimovun sözlərinə görə yığın prosesinə kombaynlar cəlb olunacaq. Burada məqsəd isə fermerlərin mənafeyinin qorunmasıdır. Qeyd edək ki, ölkə üzrə 411 ədəd pambıq yığan kombayn hazır vəziyyətə gətirilib ki, bunun 123-ü agrolizingin, 288-i isə özəl şirkətlərin payına düşür. Pambıq əkininə gəldikdə isə 2019-cu ildə Azərbaycanda 21 rayonda 100 112 hektar sahədə pambıq əkini həyata keçirilib ki, bunun 96241 hektarı hüquqi şəxslərə, 3871 hektarı isə fiziki şəxslərə məxsusdur.